Xəzər TV-də yayımlanan səni axtaran verilişinə maraqlı açıqlanma olub. Verilişdə ekspert kimi çıxış edən Şəfiqə Nağıyeva xəyanət hadisəsindən danışıb. O bildirib ki, bəzi qadınlar ərlərinə xəyanət edir. O günə getmişəm saçımı düzəltdirməyə. Gördüm, bir xanım zəng edib ərinə deyir ki, aşkım, mən ustanın yanındayam. Sonra başqa kişiyə zəng edir, deyir ki, hansı oteldəsən, gəlirəm ora. Belə ailə olar, əri də elə bilir ki, saçını düzəltdirir.